Salam əziz şagirdlər. Bugünkü mövzumuz Qoca Aşpaz mətni, əmr şəkelində olan feillərdir. Mətndə nədan söhbət gedir? 1786-cı ilin qış axşamlarının birində Viyana şəhərinin kənarında bir gözdəçi dağmasında kör qoca bir aşpaz yvari idi və o artıq ömrünün son saatlarını yaşayırdı. Grafinya Tunun keçmiş aşpazı olmuşdu. Grafinya Tun dedikdə Tun insanın adıdır, Grafinya isə, yəni qrafların xanımıdır. Qrafların xanımı Grafinya adlanırdı. Qraf isə bir rütbə idi, yəni Grafinya Tun. Keçmiş aşpazı idi onun. Əslində isə bu da heç evə bənzəmirdi. Sadəcə ə, hasara biçik bir köhnə gözdəçə dağması idi. O artıq burada ömrünün son saatlarını yaşayırdı və onun 18 yaşlı qızı Mariya da burada yaşayırdı. Əgər çox tər tükündü idi, ayaqları qırıq, skamyaların üzərində yöndəmsiz masalar, üstü çatlarla örtülmüş saxta qablardan ibarət idi və can üstündə olarkən öz qızına deyir ki, mən ömrüm boyu heç vaq keşişləri, rahibləri sevməmişəm. Ona görə günahlarımı yumaq üçün, onları etiraf etmək üçün keşiş çağıra bilmərəm. Onlarda belə bir şey var idi ki, ömürlərinin son saatlarında keşişləri, rahibləri çağıraraq günahlarını etiraf edil və bunu da onlar günahlarını yuduqlarını düşünürdülər. Amma ölüm qabağı vicdanını təmizləməli olduğunu söyləyir. O keşişləri və rahibləri inanmadığı üçün, daha doğrusu sevmədiyi üçün çağırmır. Ancaq yenə də o vicdanını bir şəkildə təmizləməli idi. Bunun üçün o Mariyə tapşırır ki, qızına, "Kiçiyə çıx, ikrar səldiyin adamdan birini al, bizə gətir." Və o belə də edir. Bu zaman uzaqdan bir oğlan görür və onu çağırır və əvvəlcə onu atasının vəziyyətini ona danışır. Daha sonra atası həmin oğlanla razılaşır. Onunla birlikdə gəlirlər, evə daxil olurlar və şam işığında Maria gətirdiyi adamı gözdən keçirir. Bu arıq, bəstəboy bir gənc idi. Həm sadə, amma zövqlə geyinmişdi başında da parik var idi ki, kətili çarpanaya yaxınlaşdırıb o oxturur və qocanın üzünə baxaraq gümrah səslə danışın dedi, günahlarınızı etiraf edin. Bəlkə son dəqiqələrinizi hüngülləşdirə, ürəyinizdəki yükü götürə bildim. Qoca yavaş-yavaş sözə başlayır və o belə deyir: "Əvvəllər çox illər əvvəl mənim arvadım vərəm xəstəliyinə tutulmuşdu. Həkim ona cürbəcür bahalı dərmanlar yazıb yaxşı yeditməyə tapşırmışdı, amma bizim pulumuz olmadığından mən çaresiz qalıb qrafinya tunun servisindən bir də nə kiçik qızıl boşqa boğurladım. Grafinya Tunun aşpazı idi o və onun yanında çalışırdı. Yəni Tun ə, Xəmin xanımın adı idi, qrafın həyat yoldaşı idi. Onun servisindən bir qızıl boşqa boğurladım. Onu xırda parçalara bölüb sattım. İndi bunu mənə mən bunu xatırlayıram və bu mənə çox ağır gəlir. O isə dedi ki, bəs qrafinyanın xidmətçilərindən kimsə buna görə cəza aldı mı? Qoca isə ona, "And içirəm cənab, heç kəs cəzalandırılmadı dedi və ağladı. Bilsəydim ki, həmin qızıl mənim Martama kömək etməyəcək, onu heç oğurlamazdım. Həmin adam əlini qocağın kör gözlərinin üstünə qoyaraq deyir ki, "Burda sizin heç bir təqsiriniz yoxdur. Sizin hərəkətinizdə günah deyil. Əksinə bu məhəbbət naminə edilmiş bir qəhrəmanlıqdır. İndi isə siz yəni, ömrünüzün son saatlarında mənə son arzunuzu söyləyin." Qoca isə ondan son dəfə olaraq həyat yoldaşı Martanı görmək istədiyini deyir və öz də gəncliyimlə rast gəldiyim kimi günəşi və bu bağı baharda gül açan vaxt görmək istəyirdi. Amma bu mümkün deyil, deyir. Bu sözlərimə görə deyir, məni bağışla, xəstəlik lap mənim almağımı çaşdırıb. Daha sonra həmin bu naməlum olan yaxşı deyir və ayağa qalxır. Bu zaman otağın küncündəki klavesinə yanaşıb çalmağa başlayır. Klavesin orta əsirlərdə bir musiqi aləti idi. O ilk dəfə idi ki, uzun illərdən bəridir ki, yəni bu klavesində kimsə musiqi çalırdı və bu zaman ə, qoca həmin musiqi səslərini eşitdikcə naməlum adam ondan soruşur nə gördüyünü soruşur o isə ə, artıq yuxarıdan bir yerdən işıq gəldiyini, işıq süzüldüyünü və ağacların budaqlarının ağ çiçəklər açdığını görür. Yəni musiqi sədaları, musiqi səsinə eşitdikcə həmin musiqi sədaları altında o Geyalında öz arzusuyla yaşayırdı və bütün bunları görürəm deyə qoca qışqırmağa başlayır. Daha sonra adam çarpağa yaxınlaşır və qoca nəfəsi kəsilə-kəsilə mən hər şeyi çox illər bundan qabaq ki kim aydın görürdüm. Ancaq mən adınızı bilmədən ölmək istəməzdim. Onun adını soruşanda isə həmin e, naməlum adam adının ona Wolfgang Amadei Mozart olduğunu deyir ki, o da dünyaca məşhur bir musiqiçi idi. Lüğətdən istifadə edərək klavesin, parik və kətil sözlərinin mənasını araşdırın. Klavesin ortə əsərləri də Avropada geniş yayılmış simli musiqi aləti nə deyilirdi? Parik isə dərinin üzərinə parça ilə tikilmiş süni taxma saça deyilirdi. Kətil isə söykənəcəyi olmayan sadə stul kətil adlanırdı. Mətnin əvvəlində deyir, il göstərilməsə də hadisələrin müasir dövrdə baş verdiyini hansı meqamlardan təyin etmək olar? Mətnin əvvəlində verilibdi. 1886-cı ildə baş verib hadisələr. Ancaq burada bəzi şeylər var. Məsələn, hansılardı? Biri qrafinya e, tun, yəni qrafinya qraf qrafin yoldaşı demək idi. Bu orta əsrlərdə bir rütbə sayılırdı. Burdan bilmək olar ki, müasir dövrdə baş vermir. Həmçinin klavesin musiqi alətindən də bilmək olar ki, bu alət, musiqi aləti orta əsrlərə məxsusdur. Çalışma 4D isə eşitdiyiniz hər hansı musiqi əsərinin sizdə yaratdığı təəssürat və ya oyatdığı xatirələr haqqında danışın. Bu sizin özünüzün şəxsi düşüncələri olmalıdır. Sevdiyiniz, eşitdiyiniz bir musiqi əsərini haqqında nə düşünürsüz? O sizdə hansı hissləri, hansı xatirələri oyadır? Sizlərə nələri xatırladır? Onu nə üçün sevirsiniz həmin musiqini? Bu haqqda yaza bilərsiniz. Çalışma nömrə 5 debatdır. Yəni burada da sizin özünüzün sərbəst düşüncəsi olmalıdır. 2 variant verilibdi, A və B. Birincisi budur ki, xeyirxah məqsədlə edilmiş oğurluğa bəraət qazandırmaq olar. İkincisi isə məqsədindən asılı olmayaraq heç bir oğurluğa bəraət qazandırmaq olmasın. Yəni sizin üçün doğru olan hansıdır? Burada da sizin özünüzün şəxsi yanaşması, şəxsi düşüncələriniz olmalıdır. 6-cı çalışma yazılı ilə bağlıdır. Mozart və Beethoven haqqında yazılı təqdimatı hazırlayın ki, bunu internetdən rahat şəkildə araşdırıb yaza bilərsiniz. Mətində altından xətt çəkilən sözlərin tələffüz formasını dəftərinizə yazın. Altından xətt çəkilən sözlərə baxırıq. Deməli, birincisi yaşayırdı sözüdür. Yaşayır sözünün tələffüzü yaşayırdı şəklində olur. İkinci altının xətt çəkilən söz. Oğurladım sözüdür ki, burada l samiti r-yə çevrilir. Yəni qoşa samit ə, samit qoşalığı yaranır. Oğurladım şəklində olur qoşalır. Etməyəcək isə etməyəcək şəklində olur. Sondakı k y-yə yox h-x-ə çevrilir etməyəcək. İsteyərdim, isteyərdim şəklində tələffüz olunur. Görürsünüzmü? Bilirsiniz ki, s, sinus, onu sünüz, s, sis, sus, süz kimi tələffüz olunur. Görürsüzmü? Bu formada yazırsınız. Növbəti çalışma mətnində göy rənglə verilmiş feillərə diqqət yetirin və onların feilin hansı şəklinə aid olduğunu qeyd edin. Bu feilin əmr şəkli ilə bağlıdır. Feilin əmr şəkli nədir? Feilin əmr şəklində hərəkətin icrası, əmr, xahiş, tövsiyə olunur. Yəni e, felin əmr şəklindəki feillərin üzünə baxanda görürsünüz ki, burada bir xahiş var, tövsiyə var, əmr var. Baxın, kim rahat seçmək olur. Xüsusi şəkilçisi yoxdur, çünki onlar şəxs şəkilçiləri ilə düzəlir. Məsələn, baxın, əmr verir. Get. Baxın, oxumasınlar, əmr şəklindədir. Əmr şəklini ikinci şəxsin təkə heç bir xüsusi şəkilçi qəbul etmir. Mən indi şəxslərə görə bir əmr şəkilində olan feili dəyişin. Məsələn, Mən aparım, dəyişdi. Sən apar. Görürsüz, sən apar. 2-ci şəxsdə heç bir şəxs şəkilçisi qəbul etmədi. Apar. Bu formada oldu. Şəxs şəkilçisi qəbul etmədi. Mən aparım, sən apar, o aparsın. Burada qəbul etdi. Biz aparaq, burada da qəbul etdi. Siz aparın, onlar aparsınlar. Burada da qəbul etdi. Yalnız 2-ci şəxsin təkində sən apar, sən getsən, ya sən oxu, sən dinlə, sən danış, sən işlə. Burada heç bir şəkilçi qəbul etmir. Qalan şəxsləridə əmr şəkli şəxs şəkilçilərinin köməyi ilə düzəlir. Mən yazım, sən yaz, o yazsın, biz yazaq, siz yazın, onlar yazsınlar. Mən işləyim, sən işlə, o işləsin, biz işləyək, siz işləyin, onlar işləsinlər. Yəni əmr şəklində olan feillər şəxs şəkilçiləri, şəxs sonluqları ilə yaranır. İndi çalışma nömrə 8-də deyir ki, mətində göy rənglə verilən feillərə diqqət yetirin və hansı şəkillərə aid olduğunu müəyyənləşdirin. Göy rəngdə olan feilləri seçirik burada. Deməli Birincisi küçəyə çıx. Görürsüz, sən çıx ikinci şəxsdədir. Bu əmr şəklindədir. Çünki mənasına baxanda, məzmunundan bilmək olur ki, o kiməsə əmr edir. Çıx. Xahiş elə. Əmr şəklində olan feldir. Sən xahiş elə. Bu da ikinci şəxsdə, ikinci şəxsin təkində olur. Danışın əmr şəklindədir. Mən danışım, sən danış, o danışsın. Biz danışaq, siz danışın. Siz danışın. Necə oldu? İkinci şəxsin cəmi. Siz etiraf edin əmr şəklindədir. İkinci şəxsin cəmindədir. Dinləyin, baxın. Siz dinləyin, siz baxın. Əmr şəklindədir ikinci şəxsin cəmində. Siz yaxınlaşın. Əmr şəklinin ikinci şəxsin cəmində işlənmişdir burada da tapşırıqlarla indi davam eləyək. Mətni oxuyun və əmr şəklində olan təsdiq-inkar feilləri qruplaşdıraraq dəftərinizə yazın. Mətnin də əmr şəklində olan hansı fel ikinci şəxsə aidd? Deyək. Baxırıq indi əmr şəklində olan feillərə. Çalış. Əmr şəklindədir. Mən çalışım, sən çalış. İkinci şəxsdədir bu. Məclisdə elə otur ki, sən otur. İkinci şəxsdədir. Sən oradan qaldırmasınlar. Danışanların sözünü kəsmə. Sən kəsmə yanında oturanlarla nəzakətli rəftar et sən nəzakətli rəftar et ikinci şəxsdədir bu da hansına sən deyirəmsə deməli ikinci şəxsdədir bu deyilsə ikinci şəxsə aid olmayan soruşur süfrəyə dəvət et sən dəvət et sən qulluq et əmr şəklindədir sən fikir ver əmr şəklindədir ikinci şəxsdədir bu da tələsmə sən tələsmə sən baxma sən getmə sən göstərmə bunların hər biri əmr şəklindədir və ikinci şəxsdədir. Əlavə olaraq da deyirdi ki, təsdiq və inkarı qruplaşdırın. Biz bilirik ki, feillərin inkarı mamə şəkilçisi ilə düzənlərdi. İndi hansı təsdiq, hansı inkardadsa onu seçə. Çalış. İnkar şəkilçisi yoxdur. Bu deməli təsdiqdədir. Otur təsdiqdədir. Qaldırmasınlar. Burada da ə, inkar şəklindədir. Çünki inkar şəxsi qəbilədir. Mamə. Danışanların sözünü kəsmə, inkardadı, mamə şəkili var. Rəftar et təsdiiqdədir. Süfrəyə dəvət et təsdiiqdədir. Qulluq et təsdiiqdədir. Fikir ver təsdiiqdədir. Tələsmə. Tələsmə inkardadı, mamə şəkili var. Baxma, inkardadı. Getmə inkardadı. Göstərmə, bu da inkar şəklində işlənmişdir. 10-cu çalışmada əmr şəklində verilən feilləri məsləhət, xahiş, təklif, nəsihət bildirməsinə görə fərqləndirin. Sən məsələnin nə yerdə olduğunu öyrənməmiş, heç yerə getmə. Burada məsləhətdir. Bəlkə məsələni iclasda müzakirə edək. Bu bir təklifdir. Hər yerdə böyüklərə hörmət et. Bu nəsiyyətdir. Zəhmət olmasa kitabı mənə verin. Bu isə xahiş mənasında işlənmiş əmr şəkində olan feillərdir. Əmr şəkində olan feillərin təsdiqdən inkar olduğunu müəyyən edin və onları alqışlardan fərqləndirin. İndi baxaq. Burda verilən feillərin, daha doğrus cümlələrin bəziləri alqışlardır, bəziləri isə qarışıqlar. İndi onları fərqləndirməliyik. Əvvəlcə əmr şəklində olan feilləri və onların təsdiqdə, inkarda olduğunu müəyyənləşdirək. Sən saydığını say, gör fələk nə sayır. Burda sən saydığını say təsdiqdə olan əmr şəklində olan feildir. Başını el içində həmişə uca görüm. Təsdiqdə olan əmr şəklində olan feildir. Dostlar su iç. Təsdiqdədir. Oturma. İnkardadır. Çörəkləsin. Təsdiqdədir. Bax, təsdiqdədir. Burda da üzün olsun. Bu da təsdiqdədir. Öldür. Təsdiqdədir. Dirildim. Təsdiqdədir. Çörək verin əlin kəsilməsin. Və mamə şəkilçi olmaq üçün inkardadır. Qonuşunu iki iynəkli istə. Burda olur təsdiqdə. Özün bir iynəkli olasan, burda yoxdur. İndi deyir ki, hansı alqışdı, hansı qarğış? Sən saydığını say, gör fəläk nə sayır. Məsələn, bu cümlə, sonra başın el içində həmişə uca görüm, burada alqışdı. Çünki yaxşı sözlər deyir ona. Dostla su iç, düşmərinə bal yeməyə oturma, burada da alqışdı. Ocağının tüstüsü düşmən gözünü kör eləsin. Burada da alqışdı. Bağa bax, üzüm olsun, yeməyə üzün olsun. Torpaq deyil öldürməni, dirildim səni, bunlar deyildi. Çörək verən əlin kəsilməsin. Alqışdır. Qonşunu 2 inəkli istəki, özün 1 inəkli olasan. 12-ci çalışmaya baxırıq. Verilmiş nümunələrdə əmr şəklində olan feilləri seçin və hansı şəxsə aid olduğunu müəyyənləşdirin, hansılar inkardadır. Baxaq. Gətir sazını qardaş. Burda əmr şəklində olan fel gətir. Mən gətirəm, sən gətir. 2-ci şəxsdədir. 2-ci şəxsin təkində inkarda deyil, təsdiqdədir. Pozma, səmpozma, əmr şəklində ikinci şəxsin təkində inkarda. Böyü, ol, qoçaq, igid. Böyü təsdiqdə olan, ol təsdiqdə olan, əmr şəkində olan feillərdir. Hər ikisi ikinci şəxsin təkindədir. Mən çəkim, təsdiqdə olan birinci şəxsin təkində əmr şəkində feildir. Laylay -lay dedim adına, mən dedim. Burda olur təsdiqdə. Birinci şəxsin tək i. Haq yetişsin dadına yetişsin. Burda ikinci şəxsin təkindədir və təsdiqdədir. Boya başa çatandan məni də sal yadına, sən yadına sal. İkinci şəxsin təkində təsdiqdə işlənən, əmr şəkində olan feillərdir. Bu qədər.